gəməyə. Bir iri gözlərim. Axşamınız xeyir olsun. Bir özümüzü də özümüzü alqışdıraq. Biraz məndə həyecanlıyam. O alqışdan biraz özümü sağ. Minnətdaram. Mən istəyirəm bu günləri biraz uşaqlarımdan və ailədən danışım. Ondan öncə bu günləri eşitdiyim bir şeyi istəyirəm sizə danışım. Qoşğunluqda düymə xanım adında bir dənə qadın var. Mən biraz tüklərin sözü olmasa, adlara takılan adamam. Nəyə görə düymə xanım? Bu gün maraqlandım. Sən demə bu uşaq olan 2 günlük olanda bunu ana çıxartıb eyvana. Uşaq eyvandan əlindən sürüşüb düşəndə zivə var, paltar asırlar. Uşaq ordakı paltarın düyməsinə bələyi ilişib, uşaq yerə dəyməyib deyənə uşaqna adını qoyublar Düymə xanım. Deyirəm Düymə xanımı bəxti gətirir. Bizvədə başqa şeylərdə asırlar. <laughs> Yaxşıdır <da> onlarla ilişməyin. <laughs> Deməli, keçək indi öz uşaqlarımdan danışmaq istəyirəm. Mənim oğlum karateyə gedir. Hər gün gedirəm onu karateyədan götürüb evə gəlirəm. Axşam tərəfi idi getdim gördüm. Uşağı götürəndə gördüm ki, bir 5-6 dənə də uşaqlar yığıb bir dənə ağsaqqalın başına. Yaxınlaşdım, görüm nədir? Görürəm ki, bu ağsaqqal uşaqlara tövsiyə verir ki, karate gözəl iman növüdür. Karate şəxsən mənim həyatımda mühüm rol oynayır. Karate necə deyim? Məni pis fər düşüncdən uzaqlaşdırıb. Bax, karateyə gedir mən siqaret atmışam. İçgini tərk etmişəm, ceza həyatından uzaqlaşmışam. Çağırdım dedim axsaq qal. Başa dönərəm. Siz uzun müddət karate ilə məşğulsunuz, deyir yox, arvadın. Deməli, mənim oğlum əsəbləşəndə hətta bizə də bir söz, necə deyim, bizi də saymır. O günləri görəm evdə, mətbəxdə anası ilə mübahisə edib çalıb yana acıqla acıqla deyim atamın balası nə olub? Heç arvadınla sporlaşmışam. Ana yatdan çıxıra kişi. Bir günləri oğlumla çıxmışıq parka. Gördüm ki, yerdə kaşloq götürdüm kaşloğu gördüm bir dənə də qadın nəsa axtarır. Yaxınlaşdım ki, xanım nə sətirsiniz? Dedi hə kaşloq tirmişəm. Dedim mə bu sizin kaşloqdur, oğlum tapıb. Qadın gördüm kaşloqun içindən pul götürdü, verdi deyim ehtiyac yoxdur. Ona görə eləməmiş. Dedim, "Kaşın, pulu verim oğlusa, konfetdən nəsə bir şey alsın." Dedim, "Olmaz. Mən ehtiyacım gördüm, qadın da tərəddüd eləyir." Axır ah, dedim, "Oğlum götür." Oğlum götürdü, baxır mənə. "Dinə atanın balası, bax pulu götürdün. Nə deməy lazımdı bibiya? Uşaq belədir, bilmir nədirsin." Dedim, "Bax, hər gün ata səhər işə gedəndə evə pul qoyub gedir ha. Ana nə deyir? Sən də bibiyətinin uşaq döndü qadına belədir." Ay baş batmış. Bu nəyə çatır ki? Versən düzəməli ver də ha. Oturumuşam evdə. Deyirəm ki, yoldaşımla oğlum orada söhbət edir. Oğlum yoldaşıma deyir ki, "Ana bizi hazıla eğə gətirib." Deyir, "Hə-hə." Deyir, "Bəs hədiyələri də şaxtaba verir?" Deyir, "Hə-hə-hə." "Çörəyimizi də Allah gətirir." Hə-hə. "Bəs onda atanayı lazımdır." Mən elə bilirdim ki ən bədbaxt insan mənəm. Məndən də bədbaxtı var, mənim qaynatam. Çünki ayda ildə bir dəfə gördüyüm qaynanam o hər gün görür. Deməli mən arvad tərəfin qohumlarını doğrudan çox sevirəm. Nəyə görə? Gəldilər, getməyə bir nə söz söhbət yaradırlar. Bir gün də səhər tezdən yuxudan qalxanda gördüm ki, Arvad deyişi Mamamcı rayonundan bizə gəlir. Ürəyimdə dedim gözüm ayda. Birəs keçdi. Görürəm arvadla sözdə adam. Xəyir deyirəm, nə deməyisən? Deyinə. Deyir, deyir "Mama amca şəhəri tanıyır. Bir də nə taksi göndər avtovağzalə, oradan götürsün, gəlsin də." dedim, "Yaxşı." Çıxdım məhliyə. Səməd amında taksi şöfer var. dedim, "Səməd dayı, başvadırəm avtovağzalə gedib mənim qaynanam gilib gətirə bilərsən." Dedi, "Hə." dedim, "Neçəyə?" Dedi, "20 manata." dedim, "Yaxşı, get, gəl verərəm." Səməd dayı ilə gedirdi dönü dəla. Birdən getdim orda gözlədim. Heç kim gəlmə. dedim, "Onda 100 manat verərəm." Deməli, mən demişəm də, ən çox istədiyim bacanağımdır. Bu gün bacanağımla paxta gəzirik, bir də gördüm ki, bacanağın bir qız keçir, ona baxır. Bəsdir. Oğul keçir, baxır. Belə keçir, baxır. Axır axır düzmən dedim, ayibdir, ay bacanaq, başa dönərəm. Evladamsan. Bacanaq qaydı mənə belə, ay başa dön. İndi dieta dayıqdı, yəni menyuya da baxmıx. Deməli menyu demişəm. Hə? Bir günləri o menyudan babat oturdum. Gedim içdim. Axşam idi, gecə 1-də gəldim evə. İçkili halda girmişəm evə. Xəbərim olmayıb Arvanla biraz mübahisə etmişəm. Arvat da tavanı götürüb vur başıma sındırıb. O şum mənim ana atam, bunun ana atası gəlib mübahisə böyüyüb. Hamı gəlib ki, ay gəlin, ay qızım, düzgünləməmisən də. Bu nə deməkdir? İndi olub-olub da, yəni belə elyərdin. Axır atam deyib ki, ay gəlin, Əsərlənsə peşmansan, arvadım da qayıdıb ki, çox peşmanam. Cehizliyi tamam idi. <laughs> Deməli, otelsizdən demişəm, subaylara tövsiyam var. Çalışın, cehizli nə qızlar gətirmir, qız evi cehizli gətirəndə ən əsas divana fikir verin. Divanın çalışın ya bahalısından aldatın ya da yumşağından. Nəyə görə? Çünki arvadla sözü çaplaşanda sizə qalan o divan olacaq. <laughs> divandımı şam bir də örsən evdə nəyisə əşyaları dəyişmək üçün həmişə yoldaşım qonşunu mənə misal çəkir. Bu çoxlarında var. Deyir qonşu plan şey elədi, biz də eləməliyik. Bir günə gəldim oturdum. Deyirəm ki, ay qız gəl burda gəldi. Bax. Bir ara dedim ki, qonşu təzə televizor alıb. Getdim mə, bir dənə yekə televizor aldım. Bir ara keçdi deyim ki, qonşu təzə maşın alıb getdim ondan da bahalısını aldım. Bir ara keçdi dedim qonşu mebel alıb ondan da bahalısını aldım. Deyirəm bəs indi nə təhr olacaq? Arvad qayıtdı ki, qonşu ilə təzə nəsalıb dedim hə. Dedi nə? Hə. Dedim hə. təzə arvad. Po arada qadınlar indi öz yolda arada nə istədiyini özü də bilmir. Gecəm bir vaxtı da yatmışam. Bir də hiss elədim ki, Pəncərənin biri açıldı, evə kimsə girdi. Tez yoldaşımı qaldırdım. Ay qız qalx. Evə deyəsən oğru girib. Tez paltarı bu geyin, keç uşaqların yanına. Arvad qayıdasan ki, hansını geyinim, zəhrini yoxsa güllünü. <laughs> <laughs> Bildə biz kişilərin aslanoy çox va 1-2 dənə paltarımız olur da. Nəysə o bir kostyum var, gəndim getdim toya. Gecənin bir vaxtı evə gələndə yağış yağdı, şalvarım da battı, penzəyim də ayaqqabım da. Səhər qalxdım, istədim paltarı geyinib dedim birinci yoldaşımdan soruşum, görüm təmizləyib yoxsa yox. Dedim ay qız, şalvarı təmizləmisən? Dedi hə, hə, hə. Dedim penzəyin izi? Oh, onda, onda. Dedim ayaqqabımda dedi yox. Dedim niyə? Dedi ayaqqabının cibi var və ya. Bu arada Subayla evlinin subayın sevmədiyi, evlinin isə sevdiyi bir gün var. Soruşmaq istəyən bilirsiniz, həftənin hansı gündür? Subayın sevmədiyi, evlinin sevdiyi bir gün var həftənə. Birinci gün qadoy alaram. Birinci gün subay, ay yenə birinci gün. Evliyə bax. Yes! Birinci gün tək evdən çıxsın, qaçsın. <laughs> bir də istəyirəm sonda bilsin nə danışım. Bu axırlarda televiziyanı açdım. Orda bir maraqlı bir çıxış gördüm. Bir nəfər alkoqoldan danışırdı. Deyir, alkoqol istifadə edən kişilər ya arvadı ilə söz-söhbət olur, ya davadalaş olur, ya da ki arvadı atıb çıxır gedir burdan. Üzümü kameraya tuturam həmin şəxsə. Ay baş va dönüm, bu məlumatı versən dəyəq məlumat ver. Neçənci rumkadan sonra atıb gedir? Mənim bilimdə onu. Ah. Hə. Çox sağ olun. <gülüyor> İnşallah. <gülüyor> İnşallah Arvad <laughs> nəsemələ bir şey eləməsə. Sağ qalsam gələn həftə görüşərik. Çox sağ olun. Elə <laughs> yirəm.